Nikol Paşinyan Ermənistan Xalq Partiyasının sədri Stepan Dəmirçiyana prezident vəzifəsini verəcəyini vəd edib. Bu məlumatı Qraparaq qəzeti yayıb. Paşinyanın Dəmirçiyanın qarşısına yalnız onun apponentlərinə qoşulmamaq şərtini qoyduğu bildirilib. Paşinyanın Dəmirçiyanı Mülki Müqavilə Partiyasının seçki siyahısına daxil etmək üçün razı sala bilmədiyi də iddia edilib. O, Dəmirçiyandan radikal müxalifəti xüsusilə Robert Köçəryana tənqid etməsini xahiş edib. Şayələr gəzir ki, Dəmirçiyan əvvəlki seçkilərdə olduğu kimi Ermənistan Milli Kongresi Partiyasının siyahısında yer almayacaq. Görünən odur ki, Dəmirçiyan Tel Petrasyanın yerinə Paşinyanın vədinə ciddi yanaşıb və prezident olmaq təklifini qəbul edib.